Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar, əziz Bumerang Media tamaşaçıları. Gördüyünüz kimi biz yenə də başı bəlalı Bayraq Meydanının yanındayıq və mən bir müddətdir buradan çəkiliş eləmirdim. Dedim, yormayayım sizi hər dəfə, hər gün çəkilişlə. Və yenə gəldik və mütəmadi olaraq hər gün buradan keçərkən görürdüm ki, yenə də baş allatmaq üçün hər hansı bir texnika işləyir, nəsə işlər görürlər və indi mən yenə də gəlmişəm bura, yenə də ağır texnikanı görürəm burada, kranı görürəm burada, siz də görürsünüz yəqin ki, ərazini göstərim sizə yaxından. Deməli, ağır texnika kran işləyir, amma artıq 5 aydır deyək, biz başlamışıq bu baş bəlalı bayraq meydanını çəkməyə, bu mərək media olaraq. Və 5 ayda görülən işə bax, əziz tamaşaçılar. Gördüyünüz kimi, nə təməl var, nə bir sütun var, nə bir dirək var, nə də bir təbii ki, bayraq var. Mən başa düşə bilmirəm ki, bu işlərin sonu nə olacaq? Nə vaxta kimi artıq 4-cü ilə keçir, səhv eləmirəmsə, eyni işlər gedir, eyni yeyinti prosesi gedir. Və bir nəfər də bu iş icraçısından və yaxud da məsul şəxsdən, Əli Əsədovun adı, baş nazirin adı səslənir bu işdə. Bir nəfər ondan sorğu sual eləmir ki, ay Əli Əsədov və yaxud da digər bir məsul şəxsdən ki, bu işlər nə vaxta qədər davam edəcək, bu baş aldatmalar nə vaxta qədər davam edəcək. Davamlı olaraq çalışacağım ki, yenə də çəkim. Siz də baxın da, görün neçə vaxta bu iş ərsəyə gələcək, gələcəkmi ümumiyyətlə bu iş ərsəyə? İnanmıram, amma təbii ki, xalqın hüzuruna belə deyim, biz bu çəkilişləri verməliyik, göstərməliyik. Özünüz qiymət verin mənzərəyə. Başı bəlalı, bayraq meydanı.